Əksiz salam dostlar, kanalda xoş gəlmisiniz. Bilgi videolarına davam edirik. Bugünkü mövzumuz alacaq su haqqında. Suyun hər yerdə eşitmədiyiniz 5-6dan faydasından söhbət edəcəm sizlərə. Suyun əlbəttə çox faydası var, amma bilmədiyiniz faydalarından danışacağam sizə. Məsələn, basit üftəldilmiş məlumatlar verməyəcəm ki, su bədənimizdə filan qədər yerə sahib, nə bilim beynimizdə filan qədər yerə sahib, elə şeylər deməyəcəm sizə. Bilmədiyiniz şeylər hazırlamışam sizin üçün. Həyə keçək videomuza. Dostlar, su Təsəvvür etdiyi dövrlərində olur bu insanlarda yalançı acıq dilənən bir şey var bədəndə. Məsələn, ac dolursunuz amma gedib qaldığınız qapısı açıp bağlayırsınız. Ürəyiniz bir şey yemək istəmir amma bu yandan da bir şey yemək istəyirsiniz. Yəni bu bədəndə yalançı acılıq dilənən bir şey var. Ə e, su bədəndən az olanda beyin bədənə yalançı acılıq göndərir. Məsələn bu su bunun qabağını alır. Ondan sonra ağız iyin qarşısını alır. Onun sistemini başa salım sizə. Məsələn ə e, bədəndə çox az olanda ağızdakı hüceyrələr ölməyə başlayır və o hüceyrələr i yəlməyə başlayır. Su e, düzənlə su içdiyimiz zaman ağız i də ortadan qalxmış olur. Ondan sonra stressi ortadan qaldırır. Bildiyimiz kimi e, əzələnin inkişafında ən çox rol oynayan düklərin e, unsurlardan biri stressdir. Ə stressimiz e, olmamalıdır ki, əzələyimiz daha yaxşı inkişaf edəsin, daha yaxşı görsənsin. Məsələn su e, stressi ortadan qaldırır. Yuxu probleminiz varsa, əgər, eee, düzənlə su içmə yuxu problemini ortadan kaldırır və e, xəstə deyirsiz, e, deyir ki, məsələn, heç bir xəstəliyimiz yoxdur, amma e, narahat edici bir baş ağrımız var. Yə, yəni su bunu ortadan kaldırır. E, narahat edici bir baş ağrınız varsa, deməli bədəndə su azdır ki, e, baş ağrınız olur. Daha sonra, eee, dəri dərinizi daha belə dolğun göstərir, daha belə gözəl göstərir. Yəni, göz altlarınızda vəz şişkinliyi varsa, əgər o da mən də danışmışdım mən bunu. Eee, daha də şişkinliyi varsa su bunu ortadan kaldırır. Bir də eee idmançılar xüsusən su içmələrinə diqqət etəsinlər nəyə görə? Çünki onların metabolizması e, bazal metabolizmada onların e, bədənlərində çünki onların e, bədənləri daha çox suya, normal insanlardan nisbətən daha çox suya, daha çox e, oksigena, daha çox qidaya ehtiyacları var. Ona görə də e, idmançı xüsusən su içmələrinə diqqət etəsinlər, addamlarda gündə e, su içmələrinə diqqət etəsinlər, dostlar. Əyni də təəccübləsiniz ki, günlük su nə qədər istifadə etməli? Ondan danışım sizə biraz. Günlük dostlar, hər 20 kilo başına 1 litr su düşür. Deyək ki, mən 60 kiloyam, mənim günlük su içmə ehtiyacım 3 litrdir. Bunun üstünə gəlirik, plus da bunun üstünə gəlirik. Əgər gündə idmançılar, məsələn, idmançılarla söhbət gedir, gündə e, həftədə gündə bir dəfə idman edirsinizsə, də, 1 saatlıq idmanda da 3 litrdən əlavə əlavə olaraq da 1 litr su idman əsnasında e, qutarmayınız e, tələb olunur. Belə dostlar, bir də çay, kofe və bənzər kimi şeylər çox içmək su içmək deyil. Normal artı saf su içməyimiz e, məsləhət görülür. Elə dostlar, video bəyəndisinizsə, bəyənməyə bəyəndi, və dostlarınızla da paylaşmağı unutmayın. Birgə videolarına davam edirik. Gələn videolarda görüşərik.